Haberimize başlamadan önce kanalımıza abone olabilir, görüşlerinizi yorum olarak yazabilirsiniz. Bilirim ki herkes ruhen oradadır. İndi təsəvvür edirəm ki, ruhumuz necə yanır. Adamları adamlarımız, dağları dağlarımız, ağacları ağaclarımız, dənizləri dənizlərimizdir. Və yenə deyirəm, Türkiyə bizim doğma evimizdir. Türkiyə bizik. Bəli, baxın, mənəm. Baxın, sizsiniz, amma bizdən olmayanlar var və bizdən olmayan biri bu acını bizə yaşatmağı rəva bilir. Meşə yanğınları meteoroloji mənşəli təbii fəlakət sayılsa da, bəzi hallarda meşələrdə baş verən yanğınların səbəbi heç də təbiət hadisəsi və yaxud iqlim şəraiti ilə bağlı olmur. Dünyada baş verən meşə yanğınları haqqında araşdırmalara nəzər salırsan və şahid olursan ki, bu cür yanğınlarda insan faktoru da var. Bəli, mütləq ki var. Bu faktorlar isə iki yerə bölünür. Səhlənkarlıq və ya qəsd. Hər halda ikinci ehtimal daha güclü gəlir bu məqamda. Mənim üçünsə ən güclüsü Türkiyə ədalətidir. Türkiyənin qanunu və Türkiyənin qərarıdır. Suçlu cəzasını bu və ya digər hər iki dünyada alacaq. Baxın, canımızın ağrısı bəlkə onda qismən susacaq. Türkiyə bizim üçün qardaşdır. Ya da varlığı bizə bəs olan yaxın bir qohum, dost və ya yoldaş kimidir. Dostunu yarı yolda qoymayan yoldaşdır Türkiyə. Yolumuz da, daşımız da eynidir. Bir də ən önəmlisi, qardaşdır Türkiyə. Hər zaman fəxrlə yanındayam dediyin can Azərbaycan yanındadır Türkiyəm. Canımız yandığı kimi can da yandırırıq. Yalnızca göndərilən canlı qüvvə və helikopterləri demirəm. Buradan hər kəsin qəlbi orada döyünür. Və canın bir də heç vaxt yanmasın Türkiyəm deyirəm. Mübarizəni yanğın terrorunda görən əllər isə yenə də sənin qarşında qandallanıb diş çökəcək. Sən güclü və məğlub edilməzsən. Bizə dəstək olmaq üçün kanalımıza abunə olmayı, videoyu bəyənməyi və nokta dahi olsa yorum yapmayı unutmayın.